Böyük qayıdış, reintegrasiya və icma əsaslı inkişaf mövzusunda konferans keçirilib. Konferans Azərbaycan Respublikasının işğaldan azad edilmiş ərazilərinə böyük qayıdışa dair birinci dövlət proqramı çərçivəsində gerçəkləşdirilən doğma yurtlarına qayıdacaq məcburi köçkünlərin gəlir gətirən fəaliyyətlərə təşviq və cəlb edilməsi vasitəsilə dayanıqlı icmaların yaradılması üzrə təşəbbüslərin dəstəklənməsi layihəsinin ilkin mərhələsinin yekunlarına həsr olunub. Tədbirin sonunda layihə iştirakçılarına sertifikatlar təqdim edilib. İştirakçılar məcburi köçkünlərə gəlir gətirən fəaliyyətlə məşğul olmaq üçün təqdim edilən avadanlıqlarla da tanış olublar. Layihə çərçivəsində 40-a yaxın fərdi sahibkar, 5 isə məhdud məsuliyyətli cəmiyyət formalaşdırılıbdır. Müxtəlif sahələr üzrədir mikro sahibkarlıq fəaliyyəti, un məmulatlarının istehsalı var, kiçik dərzi müəssisəsi var, PlayStation müəssisəsi var, eyni zamanda kompüter proqramlar, tərtibatçıları, telefon təmiri müəssisəsi və s. kimi. Hansı ki, əhalinin həmin ərazilərə köçdüyü zaman gündəlik həyatında, həyat şəraitində istifadə edəcəyi sahələrdən biridir. Biz icma olaraq bizi icma fəaliyyətinə cəlb ediblər. 5 ailə olaraq hal-hazırda onların təlimlərini keçmişik, biznes planlarının yazılmasında, onların işlənməsində, dövlət vergi orqanlarında qeydiyyatdan keçməyimizdə, vergi rəsmiləşdirilmiş vergi ödəyicisi kimi keçməyimizdə çox böyük köməkliklər ediblər.